Köməkçi bucağın daxil edilməsi. Burada biz A kosinus x üstə gəlsin B sinus x bərabər C 23 şəklində tənliklərin həllini nəzərdən keçirəcəyik. Tənliyi köməkçi bucağı daxil etməklə daha sadə üsulla həll etmək olar. Əgər C bərabər 0 olarsa, 23 tənliyi bir cins tənliyə çevrilir. Tutaq ki, C fərqlidir 0. Həm də ki, A kvadrat plus B kvadrat fərqli də 0 olsun. Bunun üçün A və B ədədlərdən heç olmasa biri 0-dan fərqli olmalıdır. Əgər A və B ədədlərindən biri 0-a bərabərdirsə, yəni A bərabər 0, B fərqli 0 olarsa, onda biz B sinus x bərabər 0, sinus x bərabər C bölünsün B şəklində sadə trigonometrik tənliyi alırıq. 23 tənliyin hər iki tərəfini kök altda A kvadrat plus B kvadratına bölsək, A bölünsün kök altı A kvadrat plus B kvadrat vırılsın kosinus x üstə gəlsin. B bölünsün kök altı A kvadrat plus B kvadrat vırılsın sinus x bərabərdir. C bölünsün kök altı A kvadrat plus B kvadrat alarıq. Bu 23 tənliyi ilə eyni güclüdür. Burada A bölünsün kök altı A kvadrat plus B kvadrat mötərizənin kvadratı üstə gəlsin. B bölünsün kök altı A kvadrat plus B kvadrat mötərizənin kvadratı bərabər 1 olduğundan elə fi bucağı vardır ki, A bölünsün kök altı A kvadrat plus B kvadrat bərabər sinus fi və B bölünsün kök altı A kvadrat plus B kvadrat bərabər kosinus fi olar. Ardıcıl olaraq 23 tənliyini bu cür yazmaq olar. Kosinus x vurulsun sinus fi üstə gəlsin, sinus x vurulsun kosinus fi bərabərdir. C bölünsün kök altı A kvadrat plus B kvadrat və ya sinus mötərizə içərisində x plus fi bərabərdir. C bölünsün kök altı A kvadrat plus B kvadrat. Bu tənlikləri 24 və 25 ilə işarə edək. 25 və həmçinin 23 tənlikləri yalnız modul C bölünsün kök altında A kvadrat plus B kvadrat kiçik bərabər 1 və ya C kvadrat kiçik bərabərdir. A kvadrat plus B kvadrat olduqda həllini tapa bilərik. Bunu 26 ilə işarə edək. Əgər bu şərt ödənilibsə, onda 23 tənliyin aşağıdakı həlli vardır. X bərabərdir. Mənfi fi üstə gəlsin. Mənfi 1 üstə n vurulsun. Arx sinus. C bölünsün. Kök altı A kvadrat plus B kvadrat üstə gəlsin. Pi n. Burada n daxildir z. Fi bucağı 24 düsturundan təyin edilir. Əgər 26 şərti ödənilmirsə, yəni modul işarəsi daxilində C bölünsün. Kök altı A kvadrat plus B kvadrat böyütü 1 və ya C kvadrat böyük A kvadrat plus B kvadrat olarsa, onda 23 tənliyin həlli yoxdur. Misal 16. 3 sinus x üstə gəlsin, 4 kosinus x bərabər 5. Həlli. Tənliyi 5-də 3 sinus x üstə gəlsin, 5-də 4 kosinus x bərabər 1 şəklində yazıb. 5-də 3 bərabər kosinus fi və 5-də 4 bərabər sinus fi şərtini ödəyən köməkçi bucağını daxil edək. Burada sinus fi böyük 0, kosinus fi böyük 0 olduğundan fi bucağı olaraq fi bərabər də sinus 5-də 4 götürmək olar. Bu zaman biz sinus x üstə gəlsin fi bərabər 1 tənliyini alarıq. Sonuncu tənliyin həlli x bərabərdir. Mənfi arx sinus 5-də 4 üstə gəlsin pi bölünsün 2 üstə gəlsin 2 pi n-dir. Burada n daxildir z. Misal 17. 2 sinus x üstə gəlsin, 3 kosinus x bərabər 4 tənliyini həll edin. Həlli. 2-nin kvadratı üstə gəlsin, 3-ün kvadratı, kiçikdir 4-ün kvadratı olduğundan tənliyin həlli yoxdur. Məçulun əvəz edilməsi üsulları. 1. T bərabərdir, sinus x üstə gəlsin, kosinus x əvəzlənməsi. Tutaq ki, hər an fx bərabər 0 trigonometrik tənliyi verilmişdir. Sinus x üstə gəlsin, kosinus x funksiyasını dx ilə işarə edək. Və yeni T məçhulu daxil edək ki, T bərabər dx, o da bərabərdir, sinus x üstə gəlsin, kosinus x olsun. Əgər bizə fx funksiyasını T ilə ifadə etmək mümkün olsa, yəni bu funksiyanı fx bərabərdir, f mötərizə içərisində dx ilə ifadə etsək, fx bərabər 0 tənliyinin həlli, ft bərabər 0 tənliyinin həllinə gəlib çıxarar. Məlumdur ki, fx bərabər 0 tənliyinin sol tərəfini həmin T bərabərdir, sinus x üstə gəlsin, kosinus x ilə əvəz etmək asan olmur. Bunun üçün, sinus x üstə gəlsin, kosinus x, mötərizənin kvadratı bərabərdir, 1 üstə gəlsin, sinus 2x,
eyniliyini daxil edərək sinus x bərabər t kvadrat minus 1 almaq olar. Deməli, əgər fx bərabər 0 tənliyinin sol tərəfi sinus x üstə gəlsin kosinus x və sinus x ilə ifadə olunmuşsa, aşağıdakı düsturlara uyğun məçhul daxil etmək olar. 2 sinus x kosinus x bərabər t kvadrat minus 1 və ya sinus x bərabərdir t kvadrat minus 1. Məsələn, aşağıdakı şəkildə olan tənliklərə baxaq. A vırılsın mötərizə içərisində sinus x üstə gəlsin kosinus x, üstə gəlsin B vırılsın sinus 2 üstə gəlsin C bərabər 0. Bu tənliyi 27 ilə işarə edək. Verilmiş tənlikdə öyrədilmiş üsulla məşğul daxil edək. Nəticədə T-yə görə kvadrat tənliyi alarıq. Bu kvadrat tənliyi AT plus B mötərizə içərisində T kvadrat minus 1 üstə gəlsin C bərabər 0 şəklində olar. Onu 28 ilə göstərək. Və ya BT kvadrat üstə gəlsin AT üstə gəlsin C minus 1 bərabər 0. Əgər T1 və T2 bu kvadrat tənliyin kökləri olarsa, onda 27 tənliyi sinus x üstə gəlsin kosinus x bərabər T və sinus x üstə gəlsin kosinus x mötərizənin kvadratı bərabər T-nin kvadratı tənlikləri ilə eyni güclü olar. Misal 18. 2 mötərizə içərisində sinus x üstə gəlsin kosinus x üstə gəlsin sinus 2x üstə gəlsin 1 bərabər 0 tənliyini həll edin. Həlli. Sinus x üstə gəlsin kosinus x bərabər t qəbul edərək 2t üstə gəlsin t kvadrat minus 1 üstə gəlsin 1 bərabər 0 və ya t kvadrat üstə gəlsin 2t bərabər 0 kvadrat tənliyini alarıq. Buradan t1 bərabər 0 və t2 bərabər mənfi 2 alarıq. Onda verilmiş 27 tənliyi sinus x üstə gəlsin kosinus x bərabər 0 və ya sinus x üstə gəlsin kosinus x bərabər mənfi 2 tənliyi ilə eyni güclüdür. Bu tənliklərdən birincisi tangens x bərabər 1 tənliyi ilə eyni güclü olur və x bərabərdir mənfi pi bölünsün 4 üstə gəlsin pi-n alınır. Burada yeni daxil zətə. İkinci tənliyin isə həlli yoxdur. Beləliklə cavab x bərabər mənfi pi bölünsün 4 üstə gəlsin pi-n en daxil zətdir. Qeyd. 27 tənliyinin yalnız o vaxt həlli olar ki, 28 tənliyinin diskriminantı mənfi olmasın. Heç olmazsa 28 tənliyin bir kökü modul işarəsi daxilində tək çift bərabər kök altında 2 şərtini ödəsin. Həqiqətən də modul işarəsi daxilində sinus x üstə gəlsin kosinus x bərabərdir. Kök altında 2 sinus x plus pi bölünsün 4, o da 2 çift bərabər kök altında 2. Uyğun qayda ilə A vırılsın, sinus x minus kosinus x, üstə gəlsin B vırılsın, sinus 2x, üstə gəlsin C bərabər 0 şəklindəki tənlikləri bu üsulla həll etmək olar. Burada T bərabər sinus x minus kosinus x əvəzlənməsini etmək lazımdır. Onda sinus 2x bərabər 1 minus T kvadrat əvəzlənməsi alınır. İndi isə T bərabər kosinus 2x əvəzlənməsini nəzərdən keçirək. Belə əvəzləmə ilə biz sinus kvadrat x və kosinus kvadrat x ifadələrini asanlıqla t ilə ifadə edə bilərik. Həqiqətən də sinus kvadrat x bərabərdir 1 minus kosinus 2x bölünsün 2, bu da bərabər 1 minus t bölünsün 2 və kosinus kvadrat x bərabər 1 üstə gəlsin kosinus 2x bölünsün 2, o da bərabər 1 üstə gəlsin t bölünsün 2-dir. Beləliklə, əgər fx bərabər 0 trigonometrik tənliyinin sol tərəfi kosinus 2x, sinus kvadrat x və kosinus kvadrat x ilə ifadə edilmişdirsə, onda məçhulun daxil edilməsi aşağıdakı şəkildə aparılır. Kosinus 2x bərabər t, sinus kvadrat x bərabərdir 1 minus t bölünsün 2 və kosinus kvadrat x bərabər 1 plus t bölünsün 2. Bu sistemi 29 ilə işarə edək. İndi isə aşağıdakı tənliyi nəzərdən keçirək. A kosinus 2x üstə gəlsin 2b kosinus kvadrat x bərabər c. Bu tənliyi 30 ilə göstərək. Aydındır ki, bu tənliyi sinus x-ə və kosinus x-ə görə bir cins tənlik kimi həll edə bilərik. Lakin misalı kosinus 2x bərabər t əvəzləməsindən istifadə etməklə daha sadə üsulla həll etmək olar. Bu əvəzləmənin vasitəsi ilə 30 tənliyi at plus 2b vırılsın, 1 üstə gəlsin t bölünsün 2 bərabərdir c.
Və ya A üstə gəlsin, B vurulsun, T, o da bərabər C minus B şəklində tənliyə çevrilir. Başqa sözlə desək, 30 tənliyi kosinus 2x-ə nəzərən aşağıdakı tənliyə çevrilir. A plus B vurulsun kosinus 2x bərabərdir C minus B-yə. Onu da qeyd edək ki, bu tənliyi kosinus kvadrat x-i 1 üstə gəlsin kosinus 2x bölünsün 2 ilə əvəz etməklə də həll etmək olar. Eyni üsulla A kosinus 2x üstə gəlsin 2B sinus kvadrat x bərabərdir C tənliyini də həll etmək olar. Misal 19. Kosinus 2x üstə gəlsin 4 sinus üstə 4x bərabər 8 kosinus üstə 6x tənliyini həll edin. 29 əvəzləməsindən istifadə etməklə aşağıdakı tənliyi alarıq. T üstə gəlsin 4 vurulsun 1 minus T bölünsün 2 mötərizənin kvadratı. Bu da bərabər 8 vurulsun, 1 üstə gəlsin, t bölünsün 2 mötəzənin kubunu. Yəni, t kubu üstə gəlsin, 2t kvadrat üstə gəlsin, 4t bərabər 0-ə və ya t vurulsun mötəzə içərisində t kvadrat üstə gəlsin, 2t üstə gəlsin, 4 bərabər 0. Bu tənliyə yeganə həlli t bərabər 0-dır. Ona görə də verilmiş tənli kosinus 2x bərabər 0 tənliyi ilə eyni güclüdür. Bu tənliyin həlli x bərabər pi bölünsün 4 üstə gəlsin, pi-n bölünsün 2-dir. Burada n daxildir z-ə. Misal 20. Sinus üstə 6x üstə gəlsin, kosinus üstə 6x bərabər 4-də 1 tənliyini həll edin. Həlli. Biz artıq bu misalın bir neçə həllinə baxmışıq. İndi isə biz bu tənliyi 29 əvəzləməsinin köməyi ilə həll edək. Bu əvəzləməni tətbiq etməklə biz aşağıdakı tənliyi alarıq. 1 minus t bölünsün 2 mötərizənin kubu üstə gəlsin, 1 plus t bölünsün 2 mötərizənin kubu, o da bərabərdir 4-də 1-ə. Bu bərabərliyi 30 ilə ifadə edək. Sadələşdirmədən sonra t kvadrat bərabər 0, yəni kosinus kvadrat 2x bərabər 0 alarıq. Bu tənliyin həlli də x bərabər pi bölünsün 4 üstə gəlsin, pi-n bölünsün 2-dir. Məlumdur ki, burada baxılan 29 əvəzləməsi sinus kvadrat bərabər 1 minus kosinus 2x bölünsün 2 və kosinus kvadrat x bərabərdir. 1 üstə gəlsin kosinus 2x bölünsün 2 düsturuna əsaslanıb. Bunu 31 ilə işarə edək. Misalı həll edərkən bəzi vaxtlar 29 əvəzləməsi ilə deyil, 31 düsturunu tətbiq etməklə misalları həll etmək olar. Bunu biz 30 şəklində tənlikləri həll edərkən gördük. Belə ki, 31 formulundan istifadə edərək A sinus 2x üstə gəlsin 2B sinus kvadrat x bərabərdir C və A sinus 2x üstə gəlsin 2B kosinus kvadrat x bərabər C şəklindəki tənliklər A sinus 2x üstə gəlsin B kosinus 2x bərabər C şəklində tənliklərə çevrilir. Bu cür tənlikləri köməkçi bucaq daxil etməklə həll etmək olar. 31 düsturun tətbiq olunduğu bir neçə misal nəzərdən keçirək. Misal 21. 2 kosinus kvadrat 4x üstə gəlsin sinus 10x bərabərdir 1. Həlli. 2 kosinus kvadrat 4x minus 1 bərabərdir kosinus 8x olduğundan tənliyi aşağıdakı şəkildə yazmaq olar. Sinus 10x üstə gəlsin kosinus 8x bərabər 0 və ya sinus 10x üstə gəlsin sinus pi bölünsün 2 minus 8x bərabər 0-ə. Burada 2 sinus mötərizə içərisində x plus pi bölünsün 4 vurulsun. Kosinus mötərizə içərisində 9x minus pi bölünsün 4 bərabər 0 alarıq. Hər bir vuruğu 0-ə bərabər etməklə biz x bərabər mənfi pi bölünsün 4 üstə gəlsin pi-n və x bərabər pi bölünsün 2 üstə gəlsin pi-k bölünsün 9 alarıq. Burada n və k daxildir z-ə. Misal 22. Sinus kvadrat x üstə gəlsin kosinus kvadrat 2x, o da bərabər sinus kvadrat 3x üstə gəlsin kosinus kvadrat 4x. Həlli. 30 formulunu istifadə edək. 1 minus kosinus 2x bölünsün 2 üstə gəlsin, 1 üstə gəlsin kosinus 4x bölünsün 2, o da bərabər 1 minus kosinus 6x bölünsün 2 üstə gəlsin, 1 üstə gəlsin kosinus 8x bölünsün 2 və ya kosinus 4x minus kosinus 2x, o da bərabərdir kosinus 8x minus kosinus 6x. Kosinuslar fərqli düsturundan istifadə edərək 2 sinus x sinus 3x bərabər 2 sinus 7x vurulsun sinus x və ya sinus x vurulsun mötərizə içərisində sinus 7x minus sinus 3x bərabər 0 T
tənliyini alarıq. Buradan sinus x, sinus 2x, kosinus 5x bərabər 0 tənliyi alarıq. Bu ifadələrin hər birini 0-a bərabər etsək, x bərabər pn bölünsün 2 və x bərabər pi bölünsün 10 üstə gəlsin, pi k bölünsün 5 həllini alarıq. Burada k fərqlidir 5l plus 2-dən. 31 formulundan eyni zamanda aşağıdakı tənliklərdə də istifadə etmək olar. Kosinus kvadrat ax üstə gəlsin, kosinus kvadrat bx bərabərdir. Kosinus kvadrat cx üstə gəlsin, kosinus kvadrat dx. Və ya sinus kvadrat ax üstə gəlsin, sinus kvadrat bx bərabərdir. Sinus kvadrat cx üstə gəlsin, sinus kvadrat dx. Bu şərtlər ki, a, b, c, d ədədləri aşağıdakı şərti ödəsin. A plus b bərabər c plus d və ya a minus b bərabər c minus d.